qəbul edəsim. Əlbəttə ki, Hind altından olan şəhid ataları, şəhid qardaşları var. Hamı-hamını tanıyır. Amma qıraqdan gələn, qonşu kətlərdən gələn şəhid ataları var ki, mən istəyirdim ki, onları da ziyan təqdim edəm ki, bax, burada iştirak edib tanıyasınlar. Axşardan Tapdıqov Azadın atası buradadır. Kürçət kəndindən Abuşov Əmrahın atası buradadır. Şahmanlar kəndindən Şükürov Elmirin atası buradadır. Və yenə də gələnlər olduqca hər birisini sizlərə tanış edəcəm inşallah. İstəyirdik ki, şəhidimizin qardaşı Ziyaməddin qardaşı dəvət edəm. İlk öncə xahiş edirəm, buyursun. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, şəfa versin. Xalqımıza da, kənd cəmatımıza da, Allah gəlib burada iştirak edən, əziyyət çəkib gəlib iştirak edənlərə də, ölənlərə də Allah rəhmət eləsin. Allah rəhmət eləsin şəhidlərimizə. Bu qulağın, abidənin də, tikilişində zəhmət olan ustalara da öz təşəkkürümü bildirirəm. Allah əllərin, qollarını var eləsin. Ölənlərinə də Allah rəhmət eləsin. Allah gənə şəhidlərimizə, cəm şəhidlərimizə Allah rəhmət eləsin. Bayrağımız uzun olsun. Allah sizin ölkəmizi qorusun. Allah sizin də köməyiniz olsun ki, sizin də əbiyyətiniz böyükdür. Təşəkkürümü bildirirəm. Və şəhid atası Hindar qəsəbəsindən namaz dayını mən dəvət edərdim. Axsaqqal ilk olaraq buyursun. Kulağın açılışı ilə bağlı ürək sözlərini desin, buyur. Allah bütün şəhidlərini kəsir, qalırlar, bayrağını böləsin. Mən nə də bilərəm, bizim 13 nəfər cəhətlərini bağla vermişik, tapmamışıq. Onların da anası bağışı qalmışı. Onlar da yol verir, ürəkları onlara bir nişanə dursa tapalım. Onunla da sən. Şəhid atası Əkbər dayı. Xahiş edirəm, buyursun. Əkbər dayı, sizləri salamlayıram və zəng gedik demişdim, amma bir daha üzr istəyirəm ki, üzrlü səbəblərə görə mən gəlsin, abidə də açılışdə iştirak edə bilmədim, buyurun. Məmnun ol, bir deyə bilərəm ki, Allah bütün şəhidlərimizə rəhmət eləsin. Biz elə büyük şəhidlər atasından, anasından deyirəm ki, yəni biz təsəllüq ondan aldıq ki, bizim torpağımız alındı, şəhidlərimizin qanı yerdə qalmadı, qanı bahasına olsa da yenə də Allah şəhidlərimizə rəhmət eləsin, qazılarımızə can sağlığı versin. Arba Allah da rəhidimizin canı sağlasın ki, elə bizim evlatlarımızın qanı yerdə qoymadı. Allah köməyiniz olsun. Şəhid atası Nuralı dayı, xahiş edirik, buyursun. Tüm şəhidlərimizə Allah rəhmət eləsin. Allah itkinlərimizin də Allah qapısını açsın. Yerində o itkinlərimizin qapısını açsın. Onların da yolunu gözləyənlər var. Bu qulağı da düzəldənə ondan. Ona atasına Allah səbir diləyirəm ki, elə oğlum yaşatmaq üçün bu qulağım özün də çoxdur. Gəlib gedən hamısı görür ki, bu qarın atan qulaq. Bu qara da Allah rəhmət eləsin. Qardaşına, oğluna, ailəsinə səbir diləyirəm. Allah da Allah həm rəhmət eləsin, Allah da mənsarır. Sağ olun. Şəhid atası Əhmədəli dayı. Sizləri salamlayıram. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə şəfa versin. Ordumuzu qorusun. O gözü görünməz Allah millətimizi daimi firavan içində yaşasın. İmniyənə qədər, bir iki günə qədər məhəbbət olub, hər bir şey olubdur. Şükür Allah ki, bir iki gündə torpağımızı tapıb əldə eləyə bilmişik. Şəhid atası, Səyyaf dayı. Xahiş edirəm. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Azərlərimizə can sağlığı, şəfa diləyirəm. Biz bugün hamımızın məlumuz üçün şəhid İbrahim Bura açılışına yarışmışıq. Allah ona qəni-qəni rəhmət eləsin.
İnsan bulardı. Buradan herkes bilirse insandı. Ben bir şehit atası kimi bütün tapılmasına arz edirəm. Qazilərimizin sağalmağına, cəmaatımızın firavan yaşamağına, Ali Baş Komandanın sağlam olmasına, sağlam bədəndə sağlam ruh da olur. Nə deyim? Allah hamısına rəhmət eləsin şəhidlər. Çox sağ ol. Siz Allah köməyiniz olsun. Şəhid atası Qazi Qarayev Məmməd Ağa. Mən ilk öncə bütün tədbir iştirakçılarını salam verirəm. Öz adımdan hamınıza, kənd cəmaatına çox sağ olun deyirəm bura gəldiyinizə görə, bölünüşünüzə görə. Əlbəttə ki, borcumuzdur gəlməliyik. Bu günləri bunlar baramızın adına olan küçənin açılışına bu səbəbdən toplaşmışıq bura. O cümlədən də qulaq olacaq burada. Mən bir şey qeyd edeyim ki, bu günə qədər bir çox ailələr, şəhid ailələri, o cümlədən şəhidimizin anası, oğlu, həyat yoldaşı və qardaşları bir çoxları kimi gül qoymağa yer tapdırdılar. Və buna görə, bax, bugünkü günə görə mən şükür edirəm ki, bu gündən sonra anamız təskini tapacaq. Şəhidimizin övladı, həyat yoldaşı bura gətirib bir dəstə gül qoymaqla təskini tapacaq. Heç olmasa buna nail ola bildik. Ziyamədinə mən can sağlığı, Allah ömrüm uzun eləsin bu işdə yaxından iştirak elədiyinizə görə. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Allah Azərbaycanımızın bayrağını uca eləsin. Hindaqda şəhidlərimiz çoxdur, qazilərimiz çoxdur, veteranlarımız çoxdur. Bir sözlə qəhrəman qəsəbədir bura. Bu küçəni, mən bir də onunla fəxr duyuram ki, bu küçəni birbaşı da mənim oğlum Düstun adına verilən küçə ilə birləşir. Allah cəmi bölənlərinizə rəhmət eləsin. Bu qəhrəmanlar üçün mən ürəyimdən keçən bir çubuklet şeirimi demək istəyirəm. Bir içim suyuna qıymaram vətən, İstəmərəm yad çeşmədən su içəm. Kim deyir məhəbbət ölənəcəndir, öləndə də səndən doymaram vətən. Sevdir sevilməyən acı tüstünü, qışda soyuğunu, yayda istini, özümə saxladım qəmin qəstini, sevinci səninlə bölərəm vətən. Durmuşam səninlə nəfəs nəfəsə, hazıram ürəyim, qəlbim nə desə, qurbanın olmağa oğul gərəksə, dizinə baş qoyub ölərəm vətən. Bax, Hindaq cəmatı belə oğullardır. Allah hamısına rəhmət eləsin, mən valideynlərə də hamısına səbir diləyirəm. Çox sağ olun, var ol, təşəkkürümüzü bildirdik. Hindaq qəsəbəsinin ziyalısı, bir nömrəli məktəbin direktoru Qaryağdı müəllimi dəvət edirəm, buyursun. İlk öncə bütün şəhidlərimizə Allahdan rəhmət aldım. Hamımıza məlumdur ki, birinci Qarabağ döyüşlərində biz məlum hadisələr nəticəsində torpaqlarımızı işğalçılar işğal etdilər. Lakin ikinci Qarabağ döyüşlərində, o cümlədən aprel döyüşlərində onlar Azərbaycan ordusunun zərbələrini gördülər. Bizim birinci Qarabağ döyüşlərində şəhid olan qardaşlarımız, övladlarımız narahat ruhları daima o torpaqlarda gəzirdi. Lakin ikinci Qarabağ döyüşlərində, yəni hamıya məlumdur ki, sentyabrın 27-sində başlayan ikinci Qarabağ döyüşlərində 44 günlük müharibədə Ali Başkomandan rəhbərliyi ilə Müzəffər Azərbaycan ordusu 44 gün müddətində faşist ermənilərini darmadağın etdi və torpaqlarımızdan kənara atdı. İndi o bütün şəhidlərimizin ruhu şaddır. Artıq orada bizim nə qədər kəndlərimiz, şəhərlərimiz,
orada narahat ruhlar dolaşırdı. Artık onlar sevinirler. Bugün de Vüqar kardeşimizin adına olan hem küçenin hem bulağın açılışına toplaşmışız. Ben Vüqar'ın timsalında bütün şehitlerimize Allah'tan rahmet arzuluyorum. Onların yakınlarına sabır əta edirəm. Ve bildirmek istedim ki, yani Azerbaycan dövləti ne kadar var, Azerbaycan halkı ne kadar var, o şehitler hemşe yaşayacak ve onların da yakınları dövlətimiz tarafından hemşe en yüksek ali mertebede olacaklar. Bir daha onların ruhuna, ruhu şad olsun bugün. Yani torpaqlarımız artık azaddır ve indi ancak onlar, həmin şəhidlər artık onun yaxınları fəxr edə bilərlər ki, yani bu torpaqlar azad olundu, onların ruhu şaddır. Bir daha Allah'tan rəhmət arz edirəm. Sağ olun. Çox sağ olun.